Bakışar Baş Polis İdarəsinin rəisi, polis general mayoru Mirqafar Seyidov müsahibəsində AXÇB sədri Əli Kərimlinin iddialarına cavab verib. İdarə rəisi bildirib ki, İndi hakimiyyəti mitingdən qorxmaqda və polisi ölkə paytaxtında güya mitingçilərə qarşı səfərbər olmaqda günahlandıran Əli Kərimli və onun tərəfdarları bilməlidir ki, Azərbaycan dövləti hüquq-mühafizə orqanları hər zaman vətəndaşların yanında olub, onun təhlükəsizliyini, əminamanlığını, hüquq və mənafelərini hər cür qanunsuz hərəkətlərdən qoruyub və bundan sonra da qoruyacaqdır. Sonuncu mitinglərdə onlar əsl niyyətlərini ortaya qoyub paytaxtda asayişi pozmağa, ixtişaşlar yaratmağa cəhd etdilər. Sözsüz ki, bu cür qanuna zidd hərəkətlərin qarşısı tərəfimizdən yerindəcə alındı. Ona görə də belələrinə kütləni idarə edə biləcəkləri vaxtadək hər hansı toplantı keçirməyə icazə verilməməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti qarşısında vəsadət qaldıracağım.